Salam YouTube, mən Kamran Bəyəziz. Bugünkü mövzumuz həm təşəkkür postu olacaq, həm də ki, sual-cavab videosu olacaq. İndiyə qədər bir neçə videolar çəkmişik və onlarda həm suallar çox gəlib, həm də ki, uğurlar arzulananlar çox olub. Təşəkkür edirəm hamınıza. Ayaz bəy, Arzu xanım, təşəkkür edirəm. Bu video sual-cavab videosu ilk videomuzdur və hər 6 bazar üçün biz belə bir videoları çəkəcəyik. Keçək ilk sualımıza. Deməli, bizə ünvanlanan suallardan biri də shutter speed və diaframma videomuzda bizə dəstək gəldi. Tural bəyə öz salamlarımızı çatdırırıq. Salman və Rəhimov fotoqraf, onlara dərin təşəkkürümüzü bildiririk. Daha sonra bizə Sigma B videomuzda Məhəmməd 042 vlog əla davam edin. Belə videolara büdcəli modelləri də zəhmət olmasa deyərdiniz. Bu büdcəli modellər ümumiyyətcə baxır nə çəkməyinizlə bağlıdır. Əgər foto çəkirsinizsə ona ayrı bir büdcəli bir video çəkəcəm mütləq. Digər videolarımızdan birində də S1 videomuzda orada bir ikinci sual var idi. Salam 1000-2000 arası hansı foto və video kamerasını tövsiyə edərsiniz? Ümumiyyətlə bu çox geniş mövzudur. 1000-2000 aralığında mütləq ki, gərək xüsusi araşdırasınız. Elə kamera yoxdur ki, həm fotosu, həm də ki, videosu yaxşı olsun. Çünki büdcə söhbəti var. Əgər büdcəniz qısıtlıdırsa, mütləq ki, hər hansısa bir zəif bir cəhəti olacaq, istər videoda, istər fotoda. Mən tövsiyə edərdim, ümumiyyətcə, əgər almaq istəsəniz, vlog tipli çəkirsinizsə, GoPro-lar var, DJI Osmo-lar var. Bax, bunlar video üçün, YouTube videoları üçün çox əladır. Yox, əgər foto çəkmək istəyirsinizsə, Mark 5D, Mark 3, 5D Mark 2, daha sonra isə 5D Mark 4 təbii. Ümumiyyətcə bu sənət elə bir sənətdir ki, istedad tələb edir. Dünya görüşünüz nə qədər çox olsa, nə qədər trendləri izləsəz, nə qədər məşhur yox, daha doğrusu hansı ki Oscar mükafatı alan fotoqrafları və yaxud da toyla bağlı maraqlanırsınızsa, müəyyən mükafatlar var. Onlar almış fotoqrafları izləsəz və onu çəkilişlərdə tətbiq eləsəz, siz daha yaxşı inkişaf etmiş olacaqsınız. 20 dəqiqəyə video montaj öyrən videomuzda da Arzu xanım və Ayaz öz dəstəyini əsirgəməyiblər. Təşəkkür edirəm bir daha. Deməli, LP kamerasına video çəkmişdim. Orada bir çox suallar verildi, bir çox cavablarını verdi. Gələk indi o mövzuya. Murad Muradlı 47 izləyici belə bir söz yazıb. Bir sözlə Zaydı, mən deyəndə heç kim inanmırdı. Əslində Canon RP Zay fotoaparat deyil. Yəni professional sayılmasa da, ümumiyyətcə o kamera ilə çox qəşəng işlər görmək olar və görülüb də. Həqiqətən mən bir neçə fotoqrafı izləyirəm və onlar RP ilə çəkirlər və yenə də deyirəm, videonun əvvəlində dediyim kimi əsas kamera deyil, düz müəyyən rol oynayır, ancaq əsas lensdir. Lensiniz nə qədər yaxşı, lensiniz nə qədər çox olsa, bir o qədər yaxşı nəticələr əldə edə bilərsiniz. Videoda bəli, müəyyən problemləri var, avtofokusda da həmçinin, amma fotoda pro səviyyəsində də olmasa, proya yaxın şəkillər əldə edə bilərsiniz. Çəkiliş üçün aşağıdakı orta büdcəli fotoaparatlar barədə video çəkə bilərsiniz. Əlbəttə ki, bu mövzu haqqında da video çəkəcəm. İstər fotoqraflar olsun, istər videoqraflar olsun, istərsə də YouTube üçün video çəkənlər üçün olsun. 3 variant təklif edəcəm. Hansı ki,
500 min aralığı, 1000-2000 aralığı və 2000-dən yuxarı 2000 və 2000-dən yuxarı qiymət aralığında hansı kameraları önərirəm. Elə bir videonu çox yaxın vaxtda çəkəcəm. Magic Hand Yes yazıb. Güya toylarda çəkilən videolar yaxşıdır ki, HD kameralardır. Çox restoranda bir neçə toy videosuna baxmışam və oğlumun kiçik toy videosuna baxmışam ki, görüntü heç nədir. Yəni adi 500 manatlıq smartfonla çəkilsəydi ondan daha yaxşı olardı. Əslində problem onda deyil. Problem ümumiyyətcə müştərilər olur həmişə. Niyə görə? Məsələn, toyu gedib danışırlar. Düzdür, müştərini də qınamaq olmaz, çünki bu işdə deyil və restoran sahibləri videonun keyfiyyəti barəsində ümumiyyətcə müştərilərə dolğun cavab vermir. Əslində toyda çəkilən HD kameralar var. Bunlar o dərəcədə də pis deyil, sadəcə disk söhbətidir. Məsələn, əgər siz hər hansı bir videonu, istəyir 4K-da çəkilmiş videonu diskə köçürsəz, keyfiyyəti ölür istər-istəməz. Amma siz məsələn getmisiniz toya, ya burada ayrıca videoqraf çağırmalısınız, danışmalısınız və yaxud da istəyir 1 dəqiqəlik olsun, istəyir 10 dəqiqəlik olsun, istəyirsə də sinxron hər hansı bir video qruplarla danışıb siz videonuzu çəkdirə bilərsiniz. Yox, əgər buna büdcəniz çatmırsa, sadəcə restoran sahibinə və yaxud da video kamera ilə məşğul olanlara deyin ki, bizə əgər disk verirsinizsə, videonun keyfiyyətini öldürmədən flaşkaya atıb versinlər. Yox, əgər bunları eləməsəz, təbii ki də sizə təqdim olunan videolar çox keyfiyyətsiz çıxacaq. Və mən orada bu sualı verən qardaşlara yazmışam ki, ümumiyyətlə toyda çəkilən video 480p-dir. Yaxşı olardı ki, restoran təklif elədiyi videonu rədd edin, özünüz tapın videoqraf. Bu suala cavab verdim. HuffPost az həmənki qardaşın rəyinin altında yazıb. İşin keyfiyyəti qiymətlə əlaqəlidir. Heç bir videoqraf aşağı büdcəli bir işi yüksək səviyyədə etməz. Videoqraf sifarişin qiymətinə görə kamera və avadanlıqlar seçir. Bu qardaşı da rəyini təsdiqləyirəm. Həqiqətən elədir. Əgər büdcəniz çatmırsa, məsələn, video işləri büdcə ilə əlaqəlidir. Məsələn, orada kameralar əgər yüksək keyfiyyətli kameralar istəyirsinizsə 5-6 minlik kameralar quraşdırılacaq və bu büdcəyə təsir eləyir. Müəyyən bir büdcə qarşılığında siz keyfiyyətli videolar çəkən videoqraflar və yaxud da timlər tapıb öz şən günlərinizi, videolarını çəkə bilərsiniz. Daha sonra qardaşımızdan biri yazıb, Sabiroğlu foto yazıb. Üzr istəyirəm kollega, amma ISO aralığı 140 min yox, 100-102.400 aralığındadır. Düzdür, amma mən orada qeyd etmişəm. Əgər avtoda olsa, bu 140 min arasıdır. Mən ümumiyyətcə AirP-də çəkməmişəm, amma qismət olsa mütləq ki, həm istəyir fotosunu, istəyir videosunu çəkəcəm. Sadəcə mən onun xüsusiyyətləri haqqında Canon'un rəsmi səhifəsinə baxıb elə məlumat vermişəm. Suallarımız bitdi. Belə videolar hər həftə sonu olacaq. Ümumiyyətlə həftədə çalışacağıq ki, ən azı bir video, ən çoxu isə 2, 3 və yaxud da 4 video çəkək. Dostlar, özünüzə yaxşı baxın. Hələlik.